bizumuz qadağandın nişanlarıdır. Bu nişanlar yol hərəkəti iştirakına müəyyən məhdudiyyətlər qoyur və ya onları ləğv edir. Bu nişanlar dairəvi formalı, qırmızı haşiyənin içərisində ağ fonda olurlar. Bundan başqa dörd nişan göy fonun içərisində məhdudiyyət zonasının bitməsi nişanlarıdır. Öz xüsusi formaları vardır. İlk nişan giriş qadağanı nişanıdır. Giriş qadağandır nişanı bir tərəfli hərəkət təşkil olmuş yollarda qarşı tərəfdən gələn nəqliyyat vasitəsinin hərəkətini məhdudlaşdırmaq üçün vurulur. Həmin yolda keçər obyektə getmək üçün sürücülər yan yollardan, alternativ yollardan istifadə etməlidirlər. Bundan başqa nəqliyyat vasitəsinin durma, istirahət evləri, yanacaq doldurma məntəqələrində ayrıca giriş çıxışı tənzimləmək üçün bu nişanlardan vurulur. Bəzi yerlərdə konkret hərəkəz olağına tətbiq edilir. Hərəkət qadağandır nişanı nəqliyyat vasitəsinin hərəkətini hər k istiqamətdə qadağan edir. 1-ci və 2-ci qrup ələlləri şamil deyil. Aparatör nəqliyyat vasitələri bu nişanın tələblərini poza biləndir. Növbəti nişan mexaniki nəqliyyat vasitəsinin hərəkəti qadağandır nişandır. Bu nişan avtomobillərin, trolibusların, avtobusların və motosikletlərin hərəkətini qadağan edir. Bələdiyyə spetlərinin, at arabalarının, nəqliyyat vasitələrinin hərəkətinə icazə verir. Ümumiyyətlə hərəkət qadağan döşənərləri həmin ərazidə yerləşən məktəblərə xidmət edən, eyni zamanda burada yaşayan insanlara məxsus və onlara xidmət edən nəqliyyat vasitələrinin e, həmin ərazidə e, hərəkət etməsinə icazə verilir. Yalnız ən yaxın yol ağacından girib çıxmaq lazımdır. Növbəti nişan yük atama bilən hərəkətin qadağan olduğunu nişanıdır. Bu nişan kütləsi 3 tonun üstünə artıq olan və ya nişanda göstərilənlərdən çox olan yük atamabillərin, avtoqatlların, traktorların özü gedən maşınlarla hərəkətini qadağan edir. İcazə verilən maksimum kütlədə istehsalçı müəssisə tərəfindən müəyyən edilmiş nəqliyyat vasitəsinin sürücüsü, sərnişi və yüklə birlikdə yol verilən kütləsinin yuxarı həddidir. Növbəti nişan Motosikletlərin hərəkətinin qadağan edir. Bu nişanda e, hərəkəti hər istiqamətdə qadağan edir. E, Motosikletlərin səs-boğusu zəif olduğundan bu nişan əsasən sanatoriyaların, xəstəxanaların iş yerlərinin qarşısında quraşdırıldı ki, həmin ərazidə olan insanların narahatlığına səbəb olmasın. Növbətin nişanı traktorların hərəkəti qadağandır nişandır. Bu nişanda hərəkəti hər istiqamətdə qadağa nədir? Traktorların və özü gedən nəqliyyat vasitələri hərəkətin qadağa nədir? Sürəti az olduqda nəqliyyatın axının çox olan yerlərdə vurulur. Bir daha qeyd etmək istəyirəm ki, hərəkət qadağandır nişanı həmin ərazilərdə yerləşir, məhsullara xidmət edən və orada ə yaşayan, işləyən, insanlara məxsus olan xidmət edən nənqəd vasitələrinə ən yaxın yol arjından giril-çıxmağa icazə verilir. Növbəti nişan qoşqu ilə hərəkət qadağandır nişanıdır. Bu nişan nükaht avtomobillərin və traktlərin qoşqu ilə hərəkətinin qadağan edilədir. Minikavt avtomobillərin qoşqu ilə hərəkətinə icazə verilir. Yalnız yedəyə almanın qadağan etmir. Sürücülər nəzərə almalıdır ki, yedəy alma zamanı maksimum sürət saatda 50 km-dən çox olmalı deyil. Qoşuqda isə avtomatik sıralarda e, saatda 90, digər yollarda isə saatda 70-dir. Ata arabaların hərəkəti qadağandır. Ata arabaların yük heyvanları ilə hərəkətini və həmçinin malqaranın ötürməsini qadağan edir. Əsasən intensiv hərəkət olan yollarda quraşdırılır. Hər iki istiqamətdə hərəkəti qadağan edir. Növbəti nişan gövsəbətlərin hərəkətini qadağan edən nişandır. Bu nişan gövsəbətlərin və maşınetlərin hərəkətinə qadağan edir. Bu nişan piyadaların hərəkətini qadağan edir. Yolun yalnız nişan vurulmuş tarafından şamildir.